Salam, xoş gəlmisiz əziz müəllimlər. Bu günləri sizə eTwinning et platforması haqqında qısa məlumat verəcəm. eTwinning et nədir? eTwinning-ə et necə qeydiyyatdan keçmək olar? Ümumiyyətlə ilkin öz profilinizi qurmaq barədə qısa məlumatlarda siz izah edəcəm. Və e bildiyiniz kimi eTwinning, twin sözü ikiz deməkdir. eTwinningdə onlayn əxlaşma, yəni qardaşlaşma deməkdir onlayn Avropa məktəblərinin bir-biri ilə qardaşlaşılması deməkdir. İlk öncə Google-dan eTwinning Plus yazırıq. Azərbaycan hər kəsi qonşuluq siyasəti ilə bu layihəyə qoşulmuşdur deyə ona görə bizlər eTwinning yox, məhz eTwinning Plus daxiliyəmiz eTwinning-ə daxil olduqda burada belə bir səhifə açılır. Və gördüyümüz bu səhifədə Join eTwinning, yani eTwinning-ə qoşul yazılır. Application forms for eTwinning class project. eTwinning+ layihələrinə qeydiyyat formu. Burada for teachers və for school yazılıb. Məəllimsinizsə for teachers, yəni müəllimlər üçün, məktəb adından qeydiyyatdan keçirirsizsə post school basıb qeydiyyatdan keçə bilərsiniz. Burada o lazımi məlumatları qeyd edirsiniz ə məsələnçün portal çəs yəni öncə sizdə elə portal çəsdir. Burda sənədlər var. Bunu basdıqda sənəd yüklənir. Siz o sənədi də e-mailə göndərə bilərsiniz. Nim, ad, soyad, işiniz, məktəbiniz, fənniniz, e-mailiniz, nömrəniz, direktorunuzun adı, soyadı və send düyməsini basdıqdan sonra siz qeydiyyatdan keçə bilərsiniz müəllim kimi ə e, Focussa məktəb direktorları məktəb adından e-tvn-dən qeydiyyatdan keçə bilər. İndi isə biz e, e-tvn-inə geri qayıdaq. Ümumilikdə e-tvn səhifəmizə necə qeydiyyatdan keçdikdən sonra necə daxil oluruq ona baxaq. e-tvnplus.net bunu qeydiyyatdan keçdikdən sonra bu səhifəyə basırıq və bus eTwinning platformasının ümumi səhifəsi açılır. Yuxarıda gördüyümüz kimi logiya və registraya yazılıb. Artıq biz qeydiyyatdan keçdiyimizə görə ehtiyac yoxdur. Yəni sizə e məktub göndərdikdən sonra Təhsild Nazirliyi tərəfindən e təsdiqlənir, eTwinning həmkadaşları tərəfindən, səfirlər tərəfindən təsdiqlənir sizin həqiqətən müəllim olduğunuz və qeydiyyatdan keçdiyiniz və sizə şifrə parol gəlir e-mailinizə hansı e-meili göndərim sizə o e-meiliniz zəhmət olmasa işləy olsun çünki gələn e-mail və e-meildə olan şifrə və parol e həmin göndərdiyiniz e-mailə gələcək və və sonradan biz layihəyə buradan qeydiyyatdan keçdikdən sonra buradan daxil ola bilərik Layihəmiz ingilis dilindədir və burada bir çox e, dillər var. Biz siz üçün daha rahat olması üçün biz layihənin ümumi e, görünüşünü xarda ingilis dilini türkçəyə çevirib türk dilində rahatlıqla bu layihədə iştirak edə bilərsiz, istifadə edə bilərsiniz. Oturmaç və qaydalar var. Burada mən artıq qeydiyyatdan keçdiyim üçün mənim şifrə parolum hazırdır. Siz bura yazın ad soyadınızı və xod göndərilən sizə parol şifrəni yazıb qeydiyyatdan keçdirs, daxil oluruq. Daxil olduqda yuxarıda ad soyadımız yazılır və ad soyadımızdan birbaşa etvininglife.get yazıb və ya oturumu kapatdirsə biz bağlayıb çıxmış oluruq. Biz etvininglife.get yaz yazının üzərinə gəlirik və artıq bizim ana səhifəmiz, yəni etvining.az səhifəmiz açılır. Burada biz öz profilimizi görürük. Bir növ e, Facebook profiliniz kimidir. Burada sizin haqqınızda məlumatlar var, şəkilləriniz var, daxil olduğunuz layihələr e, və yaxud hansısa bir vebinarlar e, falan burada qeyd olunur. İkinci yuxarıda görürsüz, "Support" dəstək və yaxud yəni də ingilis dilində açıldıqda biz mən bunu istədiyim, yəni diləm çevirə bilərəm. İstədiyim yəni də burada "language" e, dəstəkləyir 26 dildədir sonları çərsinə bizə uyğun türk dilini seçirik ki, daha rahat olsun bizim üçün. Yəni ki, ministir dilində və ya rus dilində də bilirsə, qəhərini o dildə də istifadə edə bilər. E, profilimizin üzərinə gəldikdə profilim, fəaliyyətlərim, hesabımı düzənlə belə bir e, başlıqlar açılır. Profilimi e, biz kliklədikdə bizim e, profilimiz açılır. Artıq mənim profilimi görürsüz. Burada ad soyadınız, məktəbimiz, hansı ölçüdən olduğumuz, fəaliyyət, aktiviti haqqında, rayhəllər, etkinliklər, qruplar və rəslərlə belə də başlıqlar açılır. Başqa biz profilimizə yüklədiyimiz şəkilləri, həmçinin nələr isə özünüz bura yükləyə bilərsiniz. Yəni bayaq dediyim kimi Facebook səhifəniz kimi də burda bizim şəkillərimizə yorum, yəni comment yazıla bilər üstəgəl ulduzun üstünə basıb bəyənə bilər, hətta bunu silədə bilərik. Sonradan bu formada bizim ana səhifəmizə gəlin. Aşağıda ən son qruplar, yəni ən son daxil olduğumuz qruplar bölməsini da görürük. Ən son etkinliklər, yəni daxil olduğumuz etkinliklər şansı bir günlü, bir saatlıq olur. Biz onlara qatılırıq. Ən son layihələr, yəni daxil olduğumuz ən son layihələr də görünür birdə və burada gənəl icra əlmə, ümumi irəliləmə, yəni e-tv-nin faizi var, 100%-də deyirlər buna. Bu faizim 0% faiz olacaq. Siz girdikdə, siz orada layihələrdə və yaxud kurslarda və yaxud fəaliyyətlərdə iştirak etdikcə sizin yüzdəniz get-getə artacaq. Maksimum 100 irəlləmə olur burada. Təqibçilər, təqib etdikləri və kişilər, yəni dostluqlar, dostlarınız burada ə görə bilirsiz. Və istədiyiniz adama da dostluq göndərə və yaxud kəsə gələn dostluqları qəbul edə bilərsiz. Onlar nə harada görə bilərik? Yəni bu zəng işarəsinin üzərinə basdıqda biz burada bizə gələn dostluq və yaxud ə, layihədə iştirak üçün dəvət görürük. Burda necə fərqləndirə bilərik? Mən əsasən burada yanında gördüklərin hansı layihə təklifidir. Çünki burada proyeyə katılma etdir. Proyekə katılıldıqda burada bizim ünvanımız görünür. Amma dostluq istəyidiy olduqda bu ünvan görünmür. Elə kabul et, rədd et sözləri var. İstədiyinizi qəbul edə bilərsiz, istədiyinizi rədd edə bilərsiniz bu sistemlərdən. Aslıdır. Düzenlə bu qələm üzərinə basdıqda düzenlə səhifəsi açılır. Burada nə edə bilərik? bizə göndərilən məsəl üçün ad, soyad, bəyənmədi. Biz onu dəyişmək istəyirik. Amma öz adınıza, uyğun, rəsmi adınıza uyğun olmalıdır. Ə-ə e emailimiz dəyişmək istəyirik. Burdan dəyişə bilərik. Şifrəni hətta dəyişə bilərik. Məsələn, üçün Etwin səfərlərinin bizim üçün göndərdiyi şifrə daha uzun olur, bəzən olur qarışıq olur, yadda saxlama olmur. Onu dəyişmək istəyirsinizsə, buradan şifrəni dəyişdirmək olur. Burada özümüz haqqında qısa məlumat yazırıq ə mənim melli minası ixtisas sahələrindən məşğul olum özünüzdən asılıdır bu da. Burada Facebook, LinkedIn, Twitter ə ünvanlarınızı qeyd edə bilərsiniz. Və burada saat dilimi. Ən əhəmiyyətli hissələrdən biri də məhz saat dilimidir. Niyə görə saat dilimini önəmli qeyd edirəm? Çünki e-twinningdə et peşəki gəlişim bölməmizdə vebinarlar olur ə, bu e-twinningdə et et platformasında et iştirak etmək üçün bizə məstəki gəlişimlər ki hansı ki bu layihələrdən əlavə biz bu fəaliyyətlərə qatıldıqda bizim ə, yüzdəmiz artır, həm də bizim profilimizə ə, profilimizə ə, düşür bu haqqda. Mən bu iştirak etdiyimiz rəsmi ibnarlardır ki, ular bizim bu izləmimizə hərtərə bilir, həm də profilimizə düşür. Burada biz Bakını seçirik. Niyə? Çünki Bakı olduqda biz həmin layihələrə qayıtdıqda, ya yəni qatıldıqda o, o layihənin saat neçədə olacağını bizə artıq öz saatımızla göstərir. Yəni bilirsiz ki, Ethnic platforması Brusel saati ilə nizamlanıb, 2 saat bizim ilə fərqləri var. Bunu ə, belə deyək, səhv salmamaqdan ötürü Bakı qeyd etdikdə siz üçün daha rahat olacaq. Yenə də burada deyir ki, xəbər istəyirsizsə, yəni, Etwinningdə sizə xəbərləşdirirsiniz. Mənasın yəni, Etwinning həkimlər yeni qoşulub, hansı layihələr var, hansı fəaliyyətlər olacaq, yəni hansı binalar olacaq, bəli işarə edirsiniz bunu və xəbərlər hansı dildə gəlsin, indi yəni, dediyim kimi türkçə və ya rus dilində, yəni səndə qeyd edə bilərsiz. Sizə rahat türk dilində olsa, türkdə E, ə qeyd edə bilərsiz. Və burda e, rəsimlərin bölməsinə daxil oluruq. E, burada profilimizin ön səhifəsindəki bax bu şəkli necə dəyişmək lazımdır. Bax həmin o rəsimlər, bu rəsimlər burada da var profilimdə. Gözat deyilir. Buraya gözat dedikdə, vurduqda bizim kompüterimizdə və ya telefonumuzda olan şəkillər açılır və biz burada istədiyimiz işte, şəkli pro yükləyə bilərik. Məsələn, bu şəklin üzərinə vurduqda avtomatik e, mənim rəssimlər bölməmdə yüklənə bilər. Yəni istəmirəmsə onu yükləyə bilmərəm. E, necə dəyişə bilərəm onu? Məsələn, burdakı şəkillər digərlərimi yoxmaq üçün düzəlişinə, bu qələm üzərinə e, basdıqda düzəliş olur və bu formada açılır. Burda görsəli və sayılar rəsm olaraq ayarla. İngiliscənin, rus dilində də başqa sözlə yazılır. Onu basdıqda təsdiq etdikdə sizin ə, profil şəxminiz dəyişir. Dəyişməmə istəmədiyimi görür dəyişmirəm və burda zibil qutusu işarəsi var. Onu basdıqda isə bu rəsmləri burdan silə bilərəm. Ə, və indi də qaydaq ə, profilimizə başqa nələr düzənlə bilər. İlgi alanlarım, yaralanlarım nədir? Burda da nələri proyekt fikri bura yaza bilərsiz. Projen keçəkçə məsəl etim kurs seti kullanmaq istəyirsiniz? Evəti yazırsınız burada. Burada hansı mövzularda olan layihələr daxil olmaq istəyirsiniz? Onları yazırsınız. Öz yaş aralıqlarınızı yazırsınız. Məsələn, sizin şagirdləriniz neçə yaşdan neçə yaşa qədərdir? Burada da dillər, hansı dillərdə danışa bilərsiniz? Sizin bildiyiniz dilləri qeyd eləyə bilərsiniz konular, yəni mövzular, hansı mövzulu bayaq dediyim kimi və yuxarıda görünən bax bu mövzuları, hansı mövzudakı layihələrdə iştirak etmək istəyirsiniz. Bunu artıq ümumi öncədən qeyd edirsiniz ki, profilinizə görsün. Bax o işarəliyirsiz. İşarələdikdən sonra dəyişiklikləri qaydeti basdıqda, yəni burada olan dəyişikliklər yaddaşda qalır. Gizlilik, təhlükəsizlik isə burada da və bax bu işarələri açıq və qapalı, hesabımızı sil və yaxud hesab mədarə ehtiyaq burda və yaxud profil daxilə dışı burax, yəni bunu istifadə etmək istəyirsinizsə profilinizi bağlaya bilərsiniz. Ə, belə indi də biz profilimizə öz profilimizə qayıdaq. Burda profilimiz üzərinə gəlirik. İndən öz profilimizə qayıdaq və burada da ümumi bayaq dediyim dəyişikliklər haqqında bölmələr düşür. Burada həmin gördüyünüz yüzdəmizin hansı keyfiyyətlərdən mənsub standart iləçib səviyyələri irəlləyib. Bu o dairənin e, sta, statistik göstəricisidir. Mənə haqq dediyim yazdığımız özümüz haqqında düzəltdiyimiz bölmələr isə bu da yan tərəfdən görürsüz ki, hamısı burada görürlər. Bunlar digər eTwinning istifadəçiləri də sizin haqqınızda məlumatı bu formatda görür. Ə burda layihələr səhifəsidir, fəaliyyətlər səhifəsidir və qruplar və rəsimlər səhifəsidir. Mən sizə dediyim artıq, onları isə gələcək növbəti videomuzda çəkib göstərərəm. Bu ümumi olaraq, ülkin olaraq eTwinningə necə qeydiyyatdan keçmək olur və ümumiyyətlə eTwinningdə Ə, profilimizi necə idarə etmək, necə düzənləmək olur? Bunlar haqqında məlumat verdim. Burada gördüyünüz bu kupa, ə, yəni CIS ansa bir layihədən Avropa və ya xod millilik keyfiyyət nişanı aldıqda görünür. Burada digər işarələr də yaranır sonradan. Nə olar haqqında isə növbəti ə, videomuzda sizinlə danışarıq və digər yuxarıdakı oldu ortaq bilmə forması və peşəki gəlişib bölmələri ilə də biz növbəti videomuzu da sizinlə. Əgər bu videomuzu bəyənərsiz, növbəti videoları da sizin üçün çəkib göndərərəm. Təşəkkürlər, çox sağ olun.